Rusya bölmələrinin Kiyev və Çernigov ərazisindən qismən çıxarılması fonunda Moskva saxta məlumat yayır. Bildirilir ki, güya yaxın gələcəkdə Ukrayna ərazisində xüsusi əməliyyat başa çatacaq, çünki Rusiya və Ukrayna razılığa gəliblər. Bu, saxta məlumatdır. Bu barədə Ukrayna Milli Təhlükəsizliyi yanında Dezinformasiyaya Qarşı Mübarizə Mərkəzi məlumat yayıb. Birincisi, Rusiya qoşunlarını geri çəkmir. Onlar qaçır. Çünki Ukrayna silahlı qüvvələri və əhalimizdən sərt cavab alıblar. Bundan başqa, düşmən öz qüvvələrini Donbasa köçürür və oradan ölkəmizin ərazisinə sarsıdıcı zərbələr indirməyə hazırlaşır. İkincisi, Ukrayna ilə Rusiya arasında heç bir razılaşma əldə olunmayıb, deyə məlumatda bildirilib. Qeyd olunur ki, xüsusi əməliyyatın güya başa çatması ilə bağlı bütün xəbərlər sadəcə olaraq təcavüzkar ölkəyə qarşı sanksiyaların tətbiqindən yayınmaq cəhdidir.